Salam uşaqlar. Bugün mən sizə bir tapmaca deyəcəm. Əlimdə tutduğum bir əşyadan daha artıqdır. O böyük də ola bilər, balaca da. Ağır da ola bilər, yüngül də. Onu hətta duya, ona toxuna da bilərsiniz. Buyur. Müəllim, bəs o nədən hazırlanır? Onu hər şeydən hazırlamaq olar. Amma onun nədən hazırlandığı əsas deyil. İnsanları hansı əməllərə ruhlandırdığı önəmlidir. O, bizi birləşdirir. O, bizə inanılmaz gələn sınaqların öhdəsindən gəlməyə kömək edir. O, bizim sevinməyimizə, bəzən ağlamağımıza və ən əsası, qürur duymağımıza səbəb ola bilər. Yetər ki, onu görək.